Bir boş kap doğru Edward'ın canlıdan çıkar. Vallahi, vallahi başım çıkmıyor. Bir saattir burada. Bilmiyorum ne diyeyim ki bu alınsın. Aslında böyle şey bizde olmamıştı. O kadar maraqlı getdi ki. Gültəçin Qarabağlı geldi. Hoş geldin Gültəçin. Bilmiyorum evvelki programda vardı Gültəçin yoksa yok. Birinci sırada bilmiyorum. Olsaydı süper bir konağımız var hal-hazırda. Çok maraqlı söhbətlerimiz oldu. O kadar maraqlı oldu ki yani saati mən nəzarətdən bıraktım. Ara sıra fikrimə gəlirdi ki bir saata baxın. Çünkü bir saatten sonra Instagram canlını dayandı. Ara sıra fikrimə gəlirdi ama dedim ki biraz sonra bakarım, biraz sonra bakarım. Neticede böyle oldu. Sözün açıp mən istəyərdim davam elətdirim. Bilmem siz necə, izleyiciler necə. Mənim üçün de çok hoş oldu, bilmirəm indi. Ama deyirlər, bəlkə davam edersiniz. Ne problem? Aslında ben de onu istedim. Bizim öyle bayağı da bir sualımız. Aldo hoş geldin. Sen de salam. Sualım bayağıları yarım çık kaldı. Tanıyorum yazır Mehbara Hanım'ı. Gültekin Qarabağlı yazdı ki tanıyorum Mehbara Hanım'ı. Gültekin Qarabağlı da sizin həmkarınızdır. Hem pedagogdur, hem sənətçidir. Çok yaxşı. Hə, sualımızı bir de vererek soruşmuştum ki, olur ki toy sahibi birbaşa sizinle əlaqəyə çıxsın. Demişdiniz ki, hə, çıxırlar birbaşa özümlə danışırlar. Və mən də soruşmuştum ki, hansı sözlərdən qıcıq olursunuz? Toy ya siz sizə nə deyəndim, sana xoşunuza gəlmədi. Deyək ki, Laura Ha, getdi, bayağı onu deyir. onu deyirdim. Yani bir siz mesela, mən məbləğ deyirəm, mənim toya getmək məbləğimi. Hansı ki bu da çok az bir elə bir çox böyük məbləğ demirəm də. Deyir ki, bütün dəstəklə yoxsa tək gəlirsiz? Bütün dəstəklə yoxsa tək gəlirsiz? Deyirəm, siz ən azından bir dəstə gələndə bir orada 10-11 nəfər adam olur da dəstədə. Siz o həmən pulu bölün görün o 11 nəfər oradan nə düşür ki mən onun dəstəklə gələndə onu istəyim. Baxırsan ki, yəni doğrudan da insanların fikri müxtəlifdir. Yəni belə şeylər adama qıcıq gəlir. İstər istəməz bu mənim sənətimə, özümə, şəxsiyyətimə hörmətsizlikdir. O cür sual. Belə şeylər qıcıq olur. Amma adətən ümumiyyətlə mən özüm o qədər insanlarla çalışıram ki, həmişə o həddi qoruyum. Ona görə heç vaxt istəmirəm belə anlaşılmazlıqlar olsun ki, hansı ki mənə qıcıq versin, nə bilim, neynəsin. Gültekin yazıb ki, ev yiyəsi biraz da aşağı eləyin deyəndə qıcıq olur adam. Bəli, bax, ay sağ ol, bu da doğrudan adamı incidir. Hərdən mən deyirəm ki, deyirəm bir dənə toyda istəyirsən dünya aləm naz nemət tök, istəyirsən ne enirsən elə, sonda yəni toyu şənləndirən, toyu toy eləyən musiqiçilərdir. Yəni hər şey eləyirlər, toyun necə deyim sizə, o qədər xərç çəkirlər ki, hansı ki o süfrədəki nemətlərə də, nə bileyim, salondan tutmuş, gəlinlikdən tutmuş, nə bileyim, qızıldan, qatardan, hər şeydən, belə hər şeyi gətirirlər, gətirirlər. Yəni son gəlir musiqiçidə hardasa çox cüzi bir məbləğin söhbətini eləyirlər. Ki bunu biraz da aşağı elə, biraz da aşağı elə. Yəni o elədir ki, bir növ doğrudan da adamın xətrinə dəyir. Yəni insanı incidir. Sanki, necə deyim sizə, bazarda alver eləmiş kimi görünür. Yəni bu musiqiçidir, bu sənətkardır. Bunu sən öz toyunda, öz evladının toyunda görmək istəyirsənsə, məncə belə sözlər çox yersiz. Yəni orada o məbləğlə, saatla mübahisə eləmək də, yəni ki, biraz da düşün, biraz da nə bilim, neyin. Valla, doğrudan adam onda incinir. Yəni ki, o elə bir Recep ki, bir Bey, sizin mesajınızı yox. almışam. Yadımda da mütləq reportajın sonunda səsləndirəcəm o mesajı. Deyəsən, Mehpare Hanım özü görmədi. Evi, mənim yadımda da iki dəfə yazdınız, onu da bilirəm. Mehpare Hanım, təklifim var. Deməli, dedim axı ki, biz canlılarımızı sonra YouTube kanalından paylaşırıq. Təklifim nədir, bilmirəm. İndi dostlar da rəy yaza bilərlər, istəsələr. Baxaq, əgər səs çoxluğu yazsalar, bir şeydir. Bu reportajı da normal şəkildə, yəni kəsməyə normal şəkildə davam eləsin. Biz YouTube-da sizi iki hissəli proqram kimi paylaşalım. Nə deyirsiniz? Mehbara xanımla Olar. görüş birinci hissə. Əslində layihəmizin adı da var, Toy Tuturuq. Layihənin adı budur.
Toy tuturuq. Yəni sözün Nədir? əsl mənası. Toy tuturuq. Aha. Ha bu İnşallah yine başlasın toylar. istəyirəm sizinlə reportajımız iki hissədən ibarət olsun. Birinci hissə və ikinci hissə. Artıq ikinci hissəni çəkməyə mən qərar gəlib ki, mövzuya davam edək. Nə deyirsiniz? Buyurun. Gəlin onda bir şey sizinlə məsləhətləşim. Açıq bu sualı heç vaxt heç kimi verməmişəm, amma indi sizə yönləndirəcəm. Bir dost kimi bunu mənə izah edin. Bəlkə çoxlarına maraqlı olmayacaq bu sual. Amma gerçəkdən məsələni bildiyim üçün mənə maraqlı. Söhbət nədədir? Deyək ki, bir şadlıq sarayına bir oğlan müğənni dəvət edirlər, bir xanım müğənni dəvət edirlər. Eyni toyu oxuyacaq ikisi də. Yaxşı, rəqəmlə demeyeyim, amma ən azından xanım müğənni o toy oğlanın aldığı iki qatını istəyir. Və bu aksiyondur artıq. Sanki yazılmamış bir qanun. Niyə belə olur? Xanım müğənnilər həmişə kişi müğənnilərdən iki dəfə artıq. Valla bu qayda hardan yaranıb, necə yaranıb, mən o haqda bir şey deyə bilmərəm. Əvvəldən bu elə mən bildiyimə görə lap elə əvvəllərdən belə gəlib də həmişə. Amma baxın, xanım müğənninin bir toya getməsi üçün onun kişi müğənni ilə fərqdə Betim yazdı. kişi müğənni bir kostyumu, yəni bir sezon giyebilir. Ama hanım müğənni çok tez-tez geyimlerini değişir ve giyindiği paltarların kıymeti hal-hazırda bilirsiniz de vəziyyət de necədir, necə bahalıdır. Ayakkabısından tutmuş, paltarlarından tutmuş, her paltara uygun onun ayakkabısı, ona uygun makyajı, ona uygun saç düzümü. Yani ister istemez hanım müğənninin bir toya gidip oradan kazandığı pulu gətirib həm ailəsinə, həm də ki o toya gedinceye qədər xərclədiyi şeylərlə üst-üstə düşməsi üçün məncə xanım müğənni daha çox pul xərcləyir. İstər Güzel demiş, istəməz. hak ediyor. Doğrudan. Həm də ki belə deyək də biri var kişinin evdən çıxıb pul qazanmaq arxasınca getməsi. Yəni bu normaldır. Əslində kişidir. Getdi pul qazanmaq arxasınca, yəni onun işi odur. Amma xanımsa, yəni xanım, mən bunu özüm üçün deyirəm də, yəni bir qadın əslində evində oturub uşaqlarına qulluq eləmək, filan fəsməkən, amma ki, indi bu bizim sənətimizdir, işimizdir. Mən evdə üç uşaq qoyuram, yəni onları ana qayğısından artıq 6 saat boyda Məhrum oluram, 6 saat. Mən onlarla məşğul olmuram. Onları evdə qoyuram ki, gedim mən onlar üçün, onların gələcəyi üçün, misal üçün, qazanc dalınca gedirəm, düzdür? Yəni istər-istəməz mənə elə gəlir ki, bu belə olmalıdır. Xanım müğənni ilə kişi müğənninin bu tərəflərdən fərq olmalıdır. bu Çünki məsələdə qadın... sizə daha çox Rəcəb bəy dəstəyi deyim biləsiniz. Öz mesajları. Sağ olsun. Sağ olsun ki... Mənə başa düşdü. Yəni ki, doğrudan çətindir. Məsələn, mən gündüz işdə oluram. İşə gedirəm. O işin arxasınca, bu işin arxasınca və saat 5-dən sonra, üstəlik də saat 3 tamam 4-də artıq mən keçməliyim güzgün qarşısına ki, çünki mən hazırlaşmalıyam. Və kişi bir kostyumu geyib toya gedincə, qadın isə güzgün qabanda azından 1 saat, saat yarım vaxt keçirir tam hazır olması üçün. Həyəcanla, streslə hazırlaşır. Qadın tam fərqli görüntüdə olmalıdır. Amma kişi nə var ki ona bir dənə geyidir, yox. Yəni, daha sonra adi bir şey deyim də, 6 saat mən bu boyda kablo üzərində dayanıram. Amma kişi müğənni rahat ayaqqabıda. Və daha sonra gecə evə qayıdırıq. Kişi müğənni normalda gəldi. Xanım ona qulluq eləyir. Çayını gətirir, süd gətirir, filan gətirir, bilmirəm. Paltarlarını təmizləyir sabah üçün, hər şeyini hazırlayır. Amma qadınsa gəlir evə sabah üçün. Sabah tezdən işə gedəcək. Mən özüm üçün götürürəm də bunu, özüm üçün danışıram. Sabah tezdən işə getməliyəm mən. Mən paltarlarımı da səhmana özüm salıram.
Makyajı da özüm silirəm, təmizləyirəm. Uşaqların da hər bir şeyinə mən nəzarət edirəm. Gecə saat 3-ə 4-ə qədər ən azından yenidən mən çalışıram ki, sabah mən tezdən durub işə getməliyəm. Baxın, görün nə qədər fərq var. Məncə qiymət də belə fərqli olmalıdır. Qadının çəkdiyi əziyyətlərdən yana. Ha, çok geniş bir açıklama oldu. Yani Görəsən restoran rəhbərləri nə düşünür? bilmirəm. Mən başa düşəcəklər, məni başa düşərlər. Yax, necə? Amma mən öz həyatımda olandan danışıram. Yəni doğrudan da bu çətindir. Qadın üçün çox çətindir. Mehmet Hanım, sizin indi 4 ildə toylara başlamışsınız. Bəli. En yattan çıkmayan gülmeli hadise ne oldu? Toyda yine İmperial'da toydaydım ama başka toydan geldim oraya. Orada çünkü Pervane Hanım var. Hansı ki mən gecikəndə o biraz tez gelir. O böyle birbirimizi yola veririk de kömək edirik birbirimize. Hem de ki oğlan kişi ifaçılar ki var. İlham Vəlioğlu aparıcımız var. Yani ki Rabil Hacızade. Yani bunlarla onlar elə bir məndən qabaq. Mesela mən həmişe icazə alabilirim de. Yani başka toydan gelirdim toya. Haradasa bir saat gecikmiştim. Gelen kimi söz verdiler mənə. Mikrofonu götürdüm. Zal da təsəvvür edin, böyük zaldı. Tam doludu. Yani kapının ağzına kadar doludu da, belə deyək. Ha, mikrofonu aldım elime. Həmişəki kimi dedim ki, her vaxtınız xeyir olsun, hörmətli xanımlar, bəylər. Mən də bu gözəl gündə gəlinimizi bəyimizi ürəkdən təbrik edirəm. Gəlinimizi bəyimizi deyirəm, eyni zamanda da belə baxıram ki, ay Allah, gəlin bəy yerində yoxdur. Çünki bu toyun kiçik toy olabileceğini ağlıma belə gətirmirəm. Çünki o qədər qapının ağzına qədər kiçik toy adətən biraz qonaq sayı az olar da, yəni belə düşünür adam. Bu qədər böyük toy, kiçik toy olsun. Fikirləşdi, ağlıma gətirə bilmədim. Ha, deyirəm ki, gəlinimizi bəyimizi ürəkdən təbrik edirəm. Deyə deyə ürəyimdə düşünürəm ki, yəqin gəlin bəy çıxıb çöldə şəkil çəkdirirlər. Nəsə bu yerində deyirlər. Allah mübarək eləsin filan fesmekan. Allah xoşbəxt eləsin. Görürəm, ay Allah, camaat tam belə baxır ki, bu dəlidir, nədir, bu nə danışır da? Yəni, nə kimi təbrik edir? Və başladım arxasınca oxumağa. Mahnılar oxuduqca baxıram ki, ay Allah, o şey, bəy gəlin oturan yerdə balaca uşaqlar çıxır stolun üstüne düşür, qalxır düşür. Diqqətlə baxdım ki, içinde bəy kostyumunda balaca uşaqlar var, iki dənə. Düşür, qalxır. Allah. Oxuya-oxuya hiss elədim ki, sən demə mən kiçik toya gəlmişəm, ama böyük toy adından ürəklə təbrik eləmişəm. Doğrudan çox utandım, ama bitirən kimi dedim ki, üzürlü sayın, toya gec gəldiyimə görə. Toyum kiçik toy olduğunu bilməmişəm. Yaxşı Dedim ki, heç demə, olmazsa ümumiyyətlə səhv bir gəlmişəm, mən bu toyda olmalı deyildim. ama ki, inanın o kadar utanmıştım hem ki hem de gülürdüm ki, yani ki ben neyin edim. O kadar olur ki toylarda, ne bileyim. Toyun ortasında mahnı okuduğun yerde sözler yadından çıkanda ne inirsen? Adeten taraf müqabilinə ötürürəm. Tez belə deyirəm ki, davaya dalma sən de. Mən bilmədim ya. Yaxud da ki, hansısa sözlə əvəz edirik de. O bütün müğənnilərdə olur. Mütləq ya Allah bir səni söz var qalan eləsin olur. Mehpare. Həqiqətən mühteşem Amin. bir gecə oldu. Çok maraqlı keçdi canlımız. Ne yalan diyeyim, həqiqətən istəyərdim ki bütün canlılarımız bu cür keçsin. Bu cür səmimi İnşallah. olsun, maraqlı olsun. İndi mən daha yaxşı anladım ki, demək tərəf müqabili böyür olur. Əlbəttə. Yəni bu canlıda da tərəf müqabili böyük bir rol oynayır. Sənin sayəndə, belə deyim də, yeməyimizin dadı duzu səndən. Her şey için sağ ol. Sen izleyicilerine bol bol teşekkür ki, axıra kadar bizle kaldılar. Recep Bey, sizi yaddan çıkartmamışam. Tabii ki, Recep Bey'in bir isteği var idi. İki defa yazdı. Birinci hissede yazmıştı, bir de indi yazdı. Bu ressamdan bayağı danışırdık. Yadında Mikail Müşfik'in. Ha, mən Onun oxudum. ifasını istedi.
Çox istərdim ki, Ama konferansın sonunda. Recep çok xahiş edirəm ki, məni üzürlü saysın. Bir siz aniden istemrem. Eğer bir kelime okuyacağımsa düzgün okumam lazımdı. Bunda mütləq mən təklikdə en azından bir dəfə özüm üçün ifa etməliydim ki, çünkü o mahnı mən ifa etməmişim. Yalan danışaram. Qulaq asmışam. Ama özüm şəxsən ifa eləməmişim. İnşallah gələn dəfələrdə nə vaxtsa qismət olarsa biz yenə belə canlıda görüşərik, mütləq onu ifa edəcəm. Yaxud da ki, onu sırf Rəcəb bəyin istəyinə, piyanistlə oxuyub, yəni öz Instagram Atırsız mənə, atırsız mənə. Mən səhifəmdə atıram YouTube paylaşacağım. kanalımıza. Recep Bey de oradan izle. Hem de Ay, so, sayfanızı həm Instagram'da həm də ki belə inşallah ki qulaq asar. Yəni sırf Rəcəb bəyin xatiri üçün onu oxuyacağım. Oxumamışam. Bugün ona göre risk eləmədim. İnanmazsan, bir minə yaxın mesaj geldi. Sonda mənim de adımı çeken oldu ki, deməli aparıcı ve qonaq yerində. Sağ olsun, mənim de adımı çeken oldu. Baxın sualları mən verirəm Mehpara. Sonda bir şansım var. Buyur. Nə sualın varsa sən. Mən sizə sual verim. Varınsa buyur. Sual verməyəcəm, amma sadəcə olaraq doğrudan çox pozitiv insansınız. Çox pozitiv enerji gəlir sizdən. İnsan doğrudan danışdıqca yorulmur. Həm də çox gözəl söz mənbəyiniz var. Hansı ki o cümlələri bir-birinin arxasınca düzəldib deyib, qarşındakı insan fərqi yoxdur, kişidir, qadındır. Onun könlünü oxşamaq qabiliyyətiniz var. Yəni bu da sizin Allahdan verilmiş bir xoşbəxtliyinizdir. İnşallah həmişə belə olasınız. Həmişə İnşallah. Çalışacağım. həmişə belə xeyir işlər üçün çalışasınız. Niyyətiniz xeyirlidir. Əməliniz xeyirlidir. Fikriniz xeyirlidir. Doğrudan. İnşallah ki Allah istəklərinizə çatdırsın. Yəni bu qurduğunuz işdə inşallah mən də sizə zamanı gələndə demisiniz də yanınızda olacağım Allah qoysa Bəli. ki, yəni bu yıl Bəli. mən də gəncədən sizə kömək eləyəcəm. İnşallah bu qurduğunuz işdə Allah xeyir versin, Allah arzularınıza çatdırsın. Qurduğunuz, Teşekkürler. qoyduğunuz niyyət hamısı qəbul olsun inşallah. Mənim üçün də çox xoş Teşekkür. oldu ki, bugün sizlə həmsöhbət oldum. Sağ olun dostlar. Geceniz xeyirə qalsın. Biz bu akşam bu video görüntüləri YouTube'a yerləşdirəcəyik. Hemen siz de sayfamıza abone olun. Toyxana.az saytına. Bütün gün baş verenler siz de izleyin. Canlılarımızın qonağı olun. Bizim de işimiz size seve seve xidmət edelim. Geceniz xeyirə qalsın. Sağ olun. Yeniden görüşmek dileğiyle. Çok sağ olun. Geceniz hayırlı olsun.